Salam, mənim adım Günay Esədir. Mən kvant metodları vasitəsilə insanların həyatlarının dəyişməsinə yardımcı oluram. Bugün sizə sürücülük vəsiqəsi almaq və maşın sürmək qorxusunu yenmək üçün gözəl bir neyromeditasiya hazırlamışam. Çox vacibdir ki, bu meditasiyanı sakit bir yerdə edəsiniz və sizi heç kəs narahat edə bilməsin. İdeal olar ki, telefonu təyyarə rejiminə alasınız. Divanda və yaxud da bir stulda oturmağınız daha məsləhətdir. Stulun arxasına söykənin, ayaqlarınız yerə bassın ki, yuxuya getməyəsiniz. Bu praktikanı qulaqlıqda dinləsəniz daha yaxşı effekt verər. Əgər hazırsınızsa, başlayaq. Rahat bir şəkildə əyləşin. Əllər, qollar açıq vəziyyətdə olsun ki, enerji hüceyrələrimizə rahat bir şəkildə axsın və gözlərini bağla. Burnundan uzun, dərin bir nəfəs al və ağızdan nəfəsi burax. Bir daha uzun, dərin bir nəfəs alırıq və ağızdan nəfəsi buraxırıq. Bir daha burundan dərin, uzun bir nəfəs götürürük və ağız boşluğundan nəfəsi boşaldırıq. Bir daha dərin bir nəfəs alırıq, sanki döş qəfəsi bir şar kimi dolur, hava ilə doldururuq və nəfəsi ağzımızdan buraxırıq. Çox gözəl. İndi isə dərin bir nəfəs alıb nəfəsimizi saxlayırıq. 1, 2, 3 və ağızdan həmin nəfəsi buraxırıq. Çox gözəl. Uzun dərin bir nəfəs alırıq yenə. Nəfəsi saxlayırıq. 1, 2, 3 və ağızdan nəfəsi buraxırıq. Çox gözəl. Afərin. Bir daha ən uzun nəfəsi alırıq. Nəfəsi tuturuq. 1, 2, 3 və ağızdan bütün havanı boşaldırıq. İndi isə səndən bir şey xahiş edəcəm. Əllərini önünə doğru gətir, sinənin önündə tut, ovucuların bir-birinə qarşı dayansınlar. İndi ovucularını birləşdir və bir-birinə sürt. Daha da sürt. Sürt çox sürətlə. Avucularını sürt və istilik enerjisinin əllərinin ortasında, ovucuların içində yarandığını hiss et. Daha biraz daha sürt və əllərini aça bilərsən. Ovucularının arasında isti bir işıq topu əmələ gəldiyini hiss et. Sanki əllərinlə gözəl işıqlı bir energetik top tutmusan. Bu kürəni nə qədər isti olduğunu hiss et. Əlinin ortasına bax, ovucularının içinə bax. Onun hansı rəngdə olduğunu nəzərindən keçir. Bu, ovucularında olan alovlu bir topdur. Bu topu götür və ayaqlarından aşağıya burax. Bu işıq topu ayaqlarının içindən bədəninə girməyə başlayır və bütün negativ enerjiləri öz işığı ilə söküb təmizləyir. Bu işıq topu tabanlarını, topuqlarını, dizini, ayaqlarını sarmalayır. Ayaqlarında tutduğun yüklər varsa, buraxırsan, artıq o yükləri daşımağına gərək yoxdur. Bu möhtəşəm işıq kürəsi yuxarı doğru hərəkət edir, Cənah nayhənə doğru gəlir və
kök çakranı təmizləyir və ora qırmızı, saf bir enerji ilə doldurur. Alovlu ışıq topu daha da yüksəlir və bu ışıqlı kürə sənin qarnına doğru gedir. Qarnını təmizləyir. Qarın əzələlərini burax, rahatla, gevşə. Tutmaya ehtiyac yoxdur. Bütün əzələlərini boş burax, ağırlaşsın, rahatlasın. Bu alov topunun qarnına dolub, oradaki bütün negativ enerjiləri təmizlədiyini, yerinə narıncı rəng alovlu enerji doldurduğunu hiss et. Qarnındakı bütün negativ enerjilər buz bir duman kimi çıxır və yerinə alovlu narıncı rəng enerji girir. O ışığın daha da yüksəldiyini gör. Mədənin ətrafında əzələlərinin rahatladığını hiss et. Artıq bu alov topu öz ışığı ilə mədənə dolur. Həzm edə bilmədiyin duyğuları, emosiyaları, sözləri, enerjiləri təmizləyir və yerinə sarı rəng, saf bir enerji doldurur. Mədənin epiteli, divarları saf, təmiz, sarı rəng bir enerji ilə dolur və məhkəmlənir. Işıq topunun daha da yuxarı, ürəyinə doğru yüksəldiyini görürsən. Ürəyini sarıb sarmalayan əzələləri bu ışıq topu ilə doldur. Işıq enerjisinin ürəyinə girdiyini və onu əhatə etdiyini görürsən. Qəlbindən boz dumanın getdiyini və yerinə yaşılımsı enerjinin axdığını görürsən. Nəfəsin rahatca axmağa davam edir. Döş qəfəsindən dərindən rahatlayır. Fikrini ürək döyüntülərinə cəmlə. Ürəyinin səsini dinlə. Ürəyinin çarpıntılarını dinlə. Bütün fokusunu, bütün diqqətini ürək döyüntülərində cəmlə. Çox gözəl. Bu ışıq enerjisi biraz daha yuxarı çıxır. Çiyinlərini, qollarını sarır, təmizləyir. Çiyinlərində tutduğun yüklər varsa burax. Saxlamağa gerek yoxdur. Rahatla. Bu sənin zamanıdır. Əllərini, barmaqlarını sarıb sarmalayan bu ışığı görürsən. Əllərin ağırlaşmağa başlayır. Parmaqların yumşalır. Bu ışıq enerjisi artıq bütün bədəninə yayılıb. Boğazına doğru çıxır, yüksəlir. Boynunu, boğazını bu ışıq sarır, sarmalayır, gevşedir. Boynunda tutduğun bütün yükləri boşaldırsan. Çiyinlərindən aşağı düşür bütün yüklərin, bütün duyğuların. Boynun rahatlayır. Artıq gərginliyə ehtiyac yoxdur. Sən güvəndəsən. Sən enerji alovu ilə təmizlənirsən. Bu maviyə bənzər bir ışıqdır. Bu ışığın bütün boğazına, boynuna, üzünün bütün əzələlərinə yayıldığını hiss et. Çənən rahatlayır, gərginliyi buraxırsan. Ağzın, dilin, dişlərin, damağın ən dərindən rahatlayır, gevşəyir. İndi isə fikrini burnuna cəmlə. Hər nəfəs alışında burnuna dolan soyuq havanı hiss et.
Otaqdakı temperaturu hiss et. Bəlkə hansısa qoxu var. Otaqdakı qoxuları hiss etməyə çalış. Bu ışıq topunun burnundan yuxarı çıxdığını hiss et. Gözlərin, qaşların, gözlərini əhatə edən əzələlər rahatlayır. Bu enerji topuyla əhatə olunur, yayılır. Qaşlarını çatmısansa rahat bırax. Qaşlarını bırax yumşalsınlar, dincəlsinlər, rahatlasınlar. Orada həbs etdiyin bütün duyğuları sərbəst bırax. Qaşlarının ortası göy rəng işığı ilə dolur, oranı təmizləyir. Artıq enerji topun bütün başını sarır, sarmalayır. Baş dərin, saçın, başın, bütün hüceyrələrin hamısı bənövşəyi bir rəng alır. Artıq sən teta frekansındasan. Artıq sən ən yüksək şəkildə rahatlamadasan. Burada və indi sən bu rahatlanmış, gözəl vəziyyətdə bir neçə saniyə daha qal. Və bu andan zövq al. İndi isə biz səninlə bir səyahətə çıxacağıq. Təsəvvür et ki, sən dəniz sahilindəsən və qumun üzərində gəzirsən. Gözəl mənzərəni izlə, müşahidə et. Mavi dəniz, göy, aydın parlaq səma, quşların səsi var. Quşların səslərini duyursan, necə gözəl melodiya oxuyurlar. Dalğaların səsini eşidirsən, dənizin səsi sənə rahatlama verir. Külək saçlarını əsdirir. Günəş saçının hər telini oxşayır, isidir. Daha da rahatlayırsan. Qumun üstündə gəzirsən və burada olduğun üçün çox xoşbəxt olursan. Burada və indi ayaqlarından axan qumun isti, xoş hissini bütün hüceyrələrində duyursan. Biraz isti qumun üzərində oturub dincəldikdən sonra artıq getməyə qərar verirsən. Dənizin kənarında biraz dolaşdıqdan sonra öz avtomobilinə doğru gedirsən. Sənin maşının parkingdədir. Dayanacağa diqqətlə bax və maşınını tap. Maşının hardadır? Diqqətlə bax. Maşının böyükdür, yoxsa kiçik? Hansı rəngdədir maşının? Maşınını görə bilirsən? Diqqətlə bax, maşının hansı markadandır? Hündür maşındır, yoxsa alçaq? Bəlkə uzun maşındır, yoxsa yığcam? Bəlkə də kiçik, idman maşınıdır. Bəlkə də hündür, böyük bir maşın. Bu maşın sənin arzularındakı maşındır. O səni orada gözləyir. Artıq sən öz maşınının nə rəngdə olduğunu aydın şəkildə görürsən. Günəşin işıqları sənin maşınının üzərinə düşür və onu isidir. Maşınına yaxınlaşıb, qapısını açırsan və maşının qoxusunu hiss edirsən. Maşının içinin
salonunun qoxusunu. Maşına daxil ol və əyləş. Salonun içi istidirsə, pəncərələri aşağı indir və kondisioneri qoş. Birazdan maşının salonu sərinləyəcək. Əllərini sükanın üstünə qoy və kürəyini isti oturacağa doğru yasla. Artıq oturacağı hiss edirsən. Oturacağı hiss et. Hansı materialdandır? Dəridəndir yoxsa parçadan? Hiss et. Rahat bir şəkildə otur və oturacağa söykən. Özünə əmin şəkildə, özünə güvənərək, necə azad insan olduğunun fərqinə vararaq. Maşının oturacağı ilə birləş, bir enerji ol və hiss et. Hər şeyin artıq sənin əlində olduğunu hiss et. Özündən əmin şəkildə gülümsəyirsən. Əllərini sükanın üstünə qoy. Hiss etməyə çalış sükanı. Bərkdir sükan yoxsa yumşaq? Soyuqdur yoxsa isti? Barmaqlarınla sükanın, rulun üzərində apar və hiss etməyə çalış. Əllərini sürüşdür və hiss et sükanı. Çox gözəl. İndi isə yola çıxmağa hazırlaşırsan. Əlinin birini sükanın üstündən götürüb maşını işə salırsan. Rahat şəkildə. Heç bir yerə tələsmirsən. Ayağını əyləcə tormuza qoyub maşını işə salırsan. Mühərrikin, motorun səsini eşidirsən. Anlayırsan ki, maşın artıq işə düşüb. Başa düşürsən ki, artıq hərəkətə keçməyin zamanıdır. Artıq yola çıxa bilərsən. Əl transmitterını geri rejimə, R hərfinə gətirib, əyləcdən, tormozdan ayağını çəkirsən. Maşının yavaşca arxa-arxaya getdiyini hiss edirsən. Artıq maşının hərəkətdə olduğunu bilirsən. Sağ ayağını qaza basıb, maşını biraz daha arxaya verirsən ki, dayanacaqdan rahat şəkildə çıxa biləsən. İndi isə transmitteri sürücü rejiminə, D hərfinə gətirirsən və qaza basırsan. Maşının artıq hərəkət halındadır. Qaza biraz daha basıb artıq yola çıxırsan. Özünü yolda balığın suda hiss etdiyi kimi çox rahat hiss edirsən. Maşınını rahat bir şəkildə idarə edirsən. Artıq şəhərin küçələri ilə maşınınla getməyə başlayırsan. Sükanın arxasında özünü çox arxayın hiss edirsən. Yol hərəkəti qaydalarını gözəl bilirsən və onlara asanlıqla riayət edirsən. Hər bir vəziyyətə asanlıqla necə reaksiya verəcəyini bilirsən. Maşını sürməyə davam edib, başa düşürsən ki, daha da sürətli sürməyə hazırsan. Nəyə gözləyirsən? Qaza bas və sürəti artır. Hər şey sənin nəzarətindədir. Özünə inamla, rəvan, aydın şəkildə bir cizgidən o birisinə keçə bilərsən. Bir zolaqdan o birisinə dəqiq bilirsən ki, hansı zaman keçmək lazımdır və hansı tərəfə dönmək.
Yolu yaxşı tanıdığını hiss edirsən. Sən özgüvənli sürücüsən və çox gözəl anlayırsan ki, hansı vəziyyətdə hansı manevri etmək lazımdır. Yolda hərəkət etməyə davam edirsən, yanından ötüb keçən maşınları görürsən, özünü çox rahat hiss edirsən. Bura əsl sənin yerindir. Avtomobilini idarə etməkdən zövq alırsan. Bir daha əmin olursan ki, maşın sənin üçün hal-hazırda ən ideal nəqliyyat vasitəsidir. Taksi, metro, avtobus, velosiped, artıq bunlar sənə xitab etmir. Sən artıq həyatında daha yüksək səviyyəyə keçmisən. Özünə əmin qadınsan və hər özgüvənli qadın kimi sənin də avtomobilin və sürücülük vəsiqən var. Hansı istiqamətə getdiyini çox gözəl anlayırsan. Radionu açıb gözəl bir musiqi dinləyirsən. Bu musiqinin ritmlərindən aldığın həzz, maşından sürməkdən aldığın zövqlə bir-birinə qarışır. Bu duyğuları hiss et. Necə zövqlə maşının içində olduğunu, musiqini dinlədiyini, bu prosesdən necə həzz aldığını hiss et. Artıq arzuladığın maşının içində yolda süzülürsən. Arzularının maşınında. Başa düşürsən ki, getmək istədiyin istiqamətdə irəliləyib, çatmaq istədiyin ünvana artıq yaxınlaşırsan. Çatdığın ünvan evində ola bilər, ya işin və ya mağaza. Əgər mağazaya girirsənsə, başa düşürsən ki, artıq bazarlığını, alış-verişini rahatca maşının bagajına doldura biləcəksən. Artıq heç kəsdən asılı deyilsən. Özün öz həyatını idarə edə bilirsən və sən güclü qadınsan. Parkinqə doğru yaxınlaş. Bu evinin önü də ola bilər. Məhlənizin önündəki dayanacaq da ola bilər. Ora yaxınlaşdığını xəyal et. Tanışlarının, səni bəyənməyən insanların sənə və maşınına necə həssədlə baxdıqlarını gör. Onların səni necə izlədiyini, maşınına necə baxdıqlarını hiss edirsən. Onların yanından yavaşca maşınını sürüb dayanacağa doğru irəliləyirsən və özünlə qürur duyursan. Biraz daha irəliləyib maşını rahat bir şəkildə park etməyə başlayırsan. Sükanı hansı tərəfə necə döndürəcəyini çox gözəl bilirsən və ehmalca, komfortlu bir şəkildə maşını park edirsən və özünlə bir daha qürur duyursan. Sənə inanmayanlara rəğmən sən bunu bacardın. Sən artıq gözəl, peşəkar bir sürücüsən. Artıq həyatının nəzarəti öz əllərindədir. İnsan yaşaması mümkün olmayan bir şeyin xəyalını qura bilməz. Demək ki, burada gördüklərin kvantum sahəsində artıq mövcuddur. Sənə qalan sadəcə hərəkətə keçməkdir. Sən artıq bunu edə biləcəyini bilirsən. Artıq hazırsan. İndi isə reallığımıza dönəcəyik. 3-ə qədər sayacağım və sən maşının
mühərrikini söndürüb, enerjili, gümrah bir şəkildə günə davam edəcəksən. 1. Hələ də maşının içindəsən. 2. Əlini sükandan çəkirsən və maşını söndürürsən. 3. Barmaqlarını hərəkət etdir və gözlərini aç. Möhtəşəmsən. Uğurlar diləyirəm. Rəylərini paylaşmağı unutma.